Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Hörmətli izleyiciler, xəbərə keçməzdən əvvəl videonu son dərəcə bəyənmənizi xahiş edirik. Prezident Vladimir Putin Qarabağın Azərbaycan ərazisi olduğunu vurguladı. Əvvəldə Putin bu haqda danışmışdı, ancaq daha yumşaq formada. Putinin Qarabağın Azərbaycana aid olması barədə vurğusu təsadüf deyil. Putin dəqiqliklə qeyd etdi ki, ermənilər bütün Qarabağı itirir. Bu sözləri erməni mediasının açıqlamasında Rusiyalı politolog Stanislav Tarasov deyib. Ermənistanda hakimiyyət uğrunda mübarizə getdiyi vaxt Azərbaycan Prezidenti İlham Əliyev daha çox iş görür. Dəqiq vurğu bəyanat gələcəklə bağlı. Əlbəttə, yaxın gələcəkdə erməni və azərbaycanlıların birgə sülh şəraitində yaşaması çətin görünür. Hazırda Ermənistanda vəziyyət çətindir və bu ölkə daxilində yanlış dəyərləndirmələri nəticəsidir. İndiyə qədər erməni mediasından çox saylı məqalələr oxuyuram və təəccüblənirəm ki, onlar vəziyyəti necə interpretasiya edirlər, nə baş verdiyini heç bir anlamırlar.